Salam, idman xəbəri ilə tanış olun. Chelsea-dən ayrılan Jose Mourinho-nun işsiz günləri başa çatmaq üzrədir. Təcrübəli məşqçi yenidən İngiltərədə çalışacaq. Bu barədə Daily Express nəşri xəbər verib. Nəşrin verdiyi məlumata görə Portuqaliyalı mütəxəssisin Manchester United-lə anlaşdığı iddia olunur. İddiaya görə qırmızı şeytanların rəhbərliyi hazırki baş məşqçi Louis van Gaal'ın işindən narazı olduğundan Portuqaliyalı çalışdırıcı ilə artıq ilkin müqaviləyə qol çəkilib. Razılığa əsasən növbəti 5 ildə Mourinho Manchester United-i çalışdıracaq.